There's not much to do when all I can is thinking about you not doing well. Deməli dostlar, bugün planımı bölüşəcəm. Bugün həndəsə işləyəcəm, cəbir işləyəcəm, ingilisindən test və yaxud da dinləmə edəcəm, listening edəcəyik bugün. Tarixdən 30 suallıq testi işləyəcəm, baxmayaraq ki, müəllim verməyib. Coğrafiyadan 3 mövzu işləyəcəm, buna çox vaxt gedəcək. Yemək yiyib, çay içəcəm, yəni bunu haqq edirəm məncə. Və sonra isə 10 dənə söz öyrənmək üçünüm, definition. Mən cəbri yekunlaşdırdım, indi isə həndəsə keçirəm. Ondan sonra tarixlə davam edəcəm ki, biraz texniki-humanitar gedəcəm. Aradan çıxartmağa çalışıram, çünki hər gün az-az hərfəndən oxumağa çalışacağım. İnşallah alınır. Həndəsədən fəzana keçmişdi. Fəza doğrudan da çətin idi. Nə barədə çətin idi? Doğruda əsasən asan tapışırıqlar var və etmək olur. Fəzanı müstəviyyə yazanda teorimlər çətindir, aksiyonlar, qaydalar falan hamısı olar çətindir. Spiralsı normal dəftərlə davam edəcəm. Hamının etdiyini eləyirəm. Təzə dəftərə başlayandı. Mən də səliqəli xətlə falan yazıram. Dostlar, saçma fikir verməyin. Hal-hazırda saat 11 işləyib 13 dəqiqə və mən riyaziyyatlə cəbri indi yekunlaşdırdım. Suallarımı müəllimə verəcəm. İndi isə tarixlə ingilisini edəcəm ki, aradan çıxsın və sonra da coğrafiya oxuyacağım. Şirvanşahlı dövlətinə baxmaq üçün dövlət sualdır. 38 el Şirvanşahlardan işləyə girəcəm. Bu da yeni kilsəni dəftərdir, belə, belə. Bu hissəsinə dərsdən çıxartdığım, inləşdirdiyim şeylər yazsam, suallarımı. Burada isə toplum işləyəm. Dostlar, mən 8 suallıq tarix testi işlədim Şirvanşahlar dövləti. Azərbaycan Moskovkin yazılığının 14-cü əsrin 80-ci. Mən dostlar, tarixi işləyib bitirdim, suallarıma da baxdım. Varsa 40 sual idi, də çətin deyildi. Mədim ki, sabah üçündə 70 suallıq bir şey işləyirəm. Çünki qara qorunlar gəlir. Məllim verməyib hələ, amma mən işləyirəm ki, yəni bugün əsəmsə tarix dərsi olmalıydı məşğələ, amma olmadı. Boş qalmamaq üçün və unutmamaq üçün işlədim. Tamamladım tarixi də. İndi gəlin biz plan dəftərimizdə yazdığımız qeydlərimizi edək. Hal-hazırda saat 10:47, yəni 11-ə qalıb 15 dəqiqə, 13 dəqiqə. Bizdə cəbri yekunlaşdırdıq həndəsənin tarixi. Gəlin bunları işarə edək. Hazırda toplum gətirdim. Birinci hissədən işləyəcəm. Burada arxada dünən readinglərdən işlədim. İndi burada dinləmə mətnləri var. Hal-hazırda mən birinci hissədə arxada olan listenerlə işləyəcəm. Text-based tests. Buradan 3 dənə passage işləyəcəm hələlik. Hər gün 3 dənə dinləmə etməyi düşünürəm. Burada da sayt yazılıb, bu sayta daxil olub, indi dinləməni edəcəm. 3 dənə passage də olacaq orada. Deməli dostlar, telefon qətdim, qardaşımın telefonundan qoşadım. Çünki öz telefonundan kamerayla seçirəm, yəni olmayacaq. Bir dəqiqə 11 saniyəlik bir şeydir. Səs yazısıdır, dinləyəcəyik. Mən listeningi necə işləyirəm, bunu birinci deyim sizə.
Gördüğünüz gibi görürsünüzde kabağınızda toplu varsa dinlemede 6 sual var. Ve bu 6 sualın burada 4'ü açıqdır ve yox 4'ü kapalı, 2'si açıqdır. Birinci suallarla tanış olsanız metin barədə fikirlərə yeləniləcəksiniz. Ondan sonra zaten nədən bəhs etdiyini azdan çoxdan tuta bilərsiniz, tərcümə də etməyə çalışın. Sonra isə dinləmə mətnin gələndə oxuduğunuz yerləri bir-bir əlaqələndirməyə çalışın və işləyin. Mən dostlar suallan tanış oldum və biraz fərziyələrim, yəni mətni dinləmədən bir şey yürüdüb tapmaq istəyirəm, sualları həll etməyə çalışırdım. Mətni dinləmədən cavabları yazdım, yəni bilmirəm düzdür, səhvdir, yazmağa çalışdım, yəni təxəyyülümə əsasən. İndi isə mətni buradan dinləyəcəm. Dolphins are mammals. They feed their babies with milk. Are generally grey, but their backs are darker. Yazdıqlarım hələ ki düz doğrudur. 5-ci açıq sualda yazdım. 6-cı sualda birini eşitdim, birini də darker dedi məsələn. İkincisini dinləyirəm. Dolphins are mammals. They feed Ar dostlar da bir rəng soruşulmuş. Mən 3 rəng yazmışım, üçündən biri olar deyə. Burada da what is deyir zaten. İstən tutmaq olur ki, bir dənəsini soruşur. Və generally, ona görə grey olur. Əvvəlcədən yazdıqlarım da doğrudur hamısı. Yəni, bunu demək istəyirəm ki, suallarla tanışan onda zaten nəyin doğru, nəyin yanlış olduğunu əvvəlcədən bilə bilirsiniz. Və sən doğrunu sinifdə imtihan verənlər də bu cür texniklərdən, yəni taktikalardan istifadə edərək dinləməni çox rahat şəkildə yaza bilərlər. Soft spoken with no strings tied. Oh, one can see lots of tears wishing to get tickets for the ride. Me with no emotion, cause my love deserves to be free. I never wanna look. İşlərdən bir dənə mətnə ad verməyə qalıb. Famous historical places in London, London's paper designer. Birinci mətni işlədim, ikinci mətni işlədim. Çıxdaşdım. Məsələn, bunu oxuyanda tutaq ki. Baxın, burada yazılır, məsələn, ikinci sualda There is a 10-minute firework show at the London Eye every New Year. Və bu sual burada verib. Chief, what can one see during New Year's celebration at the London Eye firework? Yəni, bunu dinləmədən də yazmaq olur. Yəni, bu cürə taktiklərdən istifadə edərək dinləməni rahat şəkildə yaza bilərsiniz. İngilizcə işimiz bitdiyinə görə coğrafiyaya keçə bilərik. Təki yazmışam, bura 30 dəqiqə dinləməyət budjetdir. İndi isə növbədə bu coğrafiyanı etməkdə coğrafiyaya çox vaxt yedir, çünki oxumaq və xəritədə axtarmaq çətindir. Deməli, dostlar, alışverişim buradadır. Dostlar, birincisi, belə bir dəftər almışam. Dəftərin qiyməti də buradadır. Üstündə də yazılır. 3 manat 50 qəpiyə. Bu 200 belə bir dəftərdir. Həqiqətən, mənim belə bir dəftərə ehtiyacım var idi. Çünki riyaziyyatlarım, məşğələlərdə falan artıq iri dəftərləri yazmaq istəyirdim. Və ona görə də bu dəftərli üstünlüyü verdim. Və bundan əlavə, bunu oxuşa bir başqa dəftər də aldım. O dəftərin də üst görünüşü belədir. Təqribə eyni şeydir, sadəcə bu daha pastel tonlarda və tək rəngdir. Amma bu biraz, necə deyim, fərqlidir. Həm də ki, görkəmi də fərqlidir. Və bu cürdür, içi də bu cürdür. Onun cürdə bundan da almağı nəzərdə tutdum. Yəni, lazım olacağını düşünürəm. Deməli, bayaqlar göstərdiyim, birinci göstərim 3 manat 50 qəpik, ikinci göstərim 2 manat 50 qəpik idi, defoksla. Birinci aldığım isə 6 manat 30 qəpik bu kitab idi. İsə 6 manat, əslən 7 manatı sadəcə endirimlə 6 manat 30 qəpik aldım. Artıq kitab oxumağa sarmışam və Pandalar Uça Bilir kitabını eşitmişdim. Dostum da tövsiyə bilmişdi və oxumuşdu deyə bunu almağa qərar verdim. Və buradan da aldığım bəzi digər kitablar da var. Bu kitabı məncə Instagramda məni izləyənlər bilər. Bu kitabı mən yeni bitirmişəm və həqiqətən bu dönəmlərdə bu kitaba ehtiyacım olduğunu bilməzdim, amma oxudum, yəni çox sevdim. İçində də bəzi alıntılar yazmışam. Bunları əslində alış-veriş əsnasında almamışdım.
Sadəcə bu kitabı alış-veriş, bu üçün alış-veriş əsnasında almışam, amma bunları da göstərmək istədim, içindən gəldi çünki. Sonra dünənki alış-veriş videom bu qədər idi. İndi edirəm, sevdiniz, xoşunuzu gəldi. Və videonu da burada sonlandırmaq istəyirəm. Əgər kanalıma abunə deyilsənsə, yenisənsə kanalda, sevdinizsə abunə ola bilərsən. Hətta videonu bəyənilə bilərsən. Yəni, həqiqətən məni çox sevindirmiş olarsan. Və mənim ən sevdiyim bölmə bunu hər videomda demək olar ki, deyirəm. Rəy yazmaq. Rəy yazı fikrini də bildirməyi unutma. Və bu arada bu tip video mənim kanalımda bəlkə də ilk idi, çünki full dərs çalışma rutini idi. Yəni, əlavə rutində heç bir şey yox idi. Ancaq səhər dur dərs çalışma rutini. Hər birinizi çox sevirəm. Digər gözəl videolarda görüşünüz dək. Öpüldünüz.